بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين فاتحة سورة 4. آية حق حساب محشر gününün sahibine Həmd olsun. Bu ayədə İslamın ikinci təməl prinsipinə, qiyamət gününə inanca toxunulmuşdur. Beləliklə də, hər bir əxlaqi islahatın əsası sayılan yaradılış və qiyamət anlayışları insanın vücudunda təkmilləşir. Maraqlısı budur ki, bu ayədə Allah Teala'nın malikliyindən danışılır. Bu, onun qiyamət günündə hər bir kəsin və hər şeyin üzərindəki mütləq hakimliyindən xəbər verir. O gün hamı o böyük məhkəməyə toplaşıb, öz malikləri qarşısında hazır olacaq. Bütün işlərinin, sözlərinin, hətta düşüncələrinin məhkəmə qarşısında hazır olacağını görəcəklər. Heç nə iynə ucu qədər də olsa unudulmayacaq. Məhz belə bir vəziyyətdə insan bütün əməllərinin məsuliyyətini daşıyır. Şübhəsiz ki, Allah Teala'nın o gündəki malikliyi bizim bu dünyadakı nisbi malikliyimizdən fərqli olacaq. Çünki bizim bu dünyadakı malikliyimiz nisbi xarakter daşıyır. Müəyyən sənədlər əsasında nəyinsə maliki olduğumuz halda, başqa bir sənədlər vasitəsilə maliklikdən məhrum oluruq. Allah Teala'nın dünyanın maliki olması isə həqiqi məna daşıyır. Bu, məxluqatın Allah ilə olan bağlılığından irəli gəlir. Əgər bu bağlılıq bir anlıq kəsilərsə, məxluqat dərhal məhv olar. Necə ki, elektrik cərəyanı kəsildikdə evdə yanan elektrik lampasının da işığı sönür. Başqa ifadə ilə desək, Allah Teala'nın bu malikliyi məhz onun məxluqatın yaradanı olmasından irəli gəlir. Onları yaradan, öz himayəsi altına alan varlıq eyni zamanda onların həqiqi malikidir. Həqiqi malikliyin kiçik bir nümunəsini öz bədənimizdə də müşahidə edə bilərik. İnsan göz, qulaq, ürək, sinir sistemi və digər bədən üzvlərinin həqiqi malikidir. Burada hər hansı bir nisbi maliklikdən söhbət gedə bilməz. Bu maliklik sözün həqiqi mənasında olan maliklikdir. Burada belə bir sual yaranır ki, məgər Allah Teala hər şeyin sahibi deyil ki, sözü gedən ayədə yalnız qiyamət gününün sahibi kimi təqdim edilmişdir. Bir məqama diqqət etməklə bu sualın cavabı aydın olur. O da budur ki, Allahın malik olması hər iki dünyaya şamil olsa da, bu məsələ qiyamət günündə özünü daha aşkar şəkildə büruzə verəcək. Çünki o gün digər bütün nisbi bağlılıq və malikiyyət aradan gedəcək. Heç kimin heç nəyi olmayacaq. Hətta kiməsə şəfaət hüququ verilsə belə, bu da Allah tərəfindən olacaq. İmam Zeynul Abidin əleyhissalamın barəsində nəql edilmiş bir hədisdə deyilir. O, Malik Yevmiddin, qiyamət gününün sahibi ayəsini o qədər təkrar edərdi ki, az qalardı canı bədənindən çıxsın. İyyəkə nə'budu və iyyəkə nəstə'in Fatihə surəsi 5. ayə Yalnız sənə ibadət edir və yalnız səndən imdad diləyirik. Bu ayədən etibarən bəndənin Allahdan istəkləri başlayır. Burada sürənin ayə. Bu ayədən etibarən bəndənin Allahdan istəkləri başlayır. Burada surənin ahəngi dəyişir. Əvvəlki ayələr Allaha həmd sənanı, ona və qiyamət gününə imanı ehtiva edirdi. Bu ayədən başlayaraq isə bəndə bu möhkəm əqidəvi əsas Allaha olan mərifəti ilə özünü onun qarşısında hiss edir. Ona müxatəb qərar verir.
Bu ayədən başlayaraq isə məndə bu möhkəm əqidəvi əsas Allaha olan mərifəti ilə özünü onun qarşısında hiss edir, onu müxatəb qərar verir. Əvvəlcə özünün onun qarşısındakı bəndəçiliyinə toxunur, sonra isə onun yardımlarını, ona olan ehtiyaclarını dilə gətirərək deyir ki, yalnız sənə ibadət edir, yalnız səndən imdad diləyirik. Başqa sözlə desək, əvvəlki ayələrin mənası insanın ruhunu hopub, vücudunun dərinlikləri Allahın nuruna boyandığıda, onun ümumi və xüsusi rəhmətinin mənasını və qiyamət gününün mütləq maliki olduğunu anladığıda, etiqad baxımından kamil bir insana çevrilir. Bu kamil etiqadın ilk nəticəsi bu olur ki, bir tərəfdən insan Allahın layiqli bəndəsi olub bütlərin, tağutların və nəfsani istəklərin əsarətindən qurtarır. Digər tərəfdən isə Allah dərgahından yardım diləyir. Əslində, əvvəlki ayələr Allahın zat və sifətlərindəki tovhidinə, bu ayələr isə onun ibadət və feillərindəki tovhidinə işarə edir. İbadətdəki tovhid odur ki, bəndə Allahdan başqa heç nəyi və heç kimi ibadətə layiq görmür. Yalnız ona ibadət edir, yalnız onun əmr etdiklərini qəbul edir, ondan qeyrisinin bəndəsi olmaqdan boyun qaçırır. Feillərdəki tovhid isə odur ki, bəndə yalnız Allahı dünyada yeganə təsir. Feillərdəki tovhid isə odur ki, bəndə yalnız Allahı dünyadakı yeganə təsir qüvvəsi olaraq qəbul edir. Bunun mənası o demək deyil ki, dünyadakı vasitələrdən imtina edək. Sadəcə olaraq bu vasitələrin müstəqil təsir etmə qabiliyyətinə malik olduğunu düşünməyək. Bilək ki, bu və digər vasitəyə təsir gücünü məhz Allah vermişdir. Bilməliyik ki, o da yandırıcılıq, günəşə işıqlandırma, suya həyat vericilik xüsusiyyətini verən məhz Allahdır. Bu düşüncənin nəticəsi olacaq ki, bəndə yalnız Allaha təvəkkül edəcək, hər bir güc və qüdrətin ona xas olduğunu qəbul edəcək, ondan başqa bütün vasitələrin fani olması ilə razılaşacaq. Biləcək ki, yalnız Allaha arxalanmaq, ancaq ona ibadət etmək lazımdır. Bu düşüncəyə malik olan insan Allahdan başqa bütün varlıqlardan əlini üzüb, yalnız ona arxalanacaq. Hətta bu və digər vasitəyə əl atdığıda da biləcək ki, həmin vasitənin təsiri də Allah tərəfindəndir. Yəni, bütün səbəblərin fövqündə Allah dayanır. Bu düşüncə insanın ruhunu o qədər yüksəklərə qaldırır ki, onu məhdud çərçivədən çıxarıb sonsuzluq və əbədiyyətə qovuşdurur.